Bu Dağlıq Qarabağ'a muxtariyyət verilməsi Azərbaycanın başına bir bəla olub, bilin, 23-cü ildə. Düz dovaqları Azərbaycanın rəhbərləri buranı Ermənistana vermək istəyirdilər. Azərbaycanın rəhbərləri çalışıblar və nəhayət də nail olublar ki, bu qalsın Azərbaycanda. Qalmalıydı, amma muxtariyyət yox. O muxtariyyət, 23-cü ildə verilən muxtariyyət Azərbaycanın içinə qoymuş bir bombadır. Havasa bu partlamalıydı. 67-ci ildə Stepanakertdə indi, Xankəndi deyirik biz ona. Orada 3 nəfər Azərbaycanlını o maşının içərisində şəhərin ortasında yıxdılar o avtomobili yerə, üstünə benzin tökdülər, yandırdılar. Mən onda KGB-nin sədri kimi ora getmişdim. Əlixanov Nazirlər Sovetinin sədri də başçılıq edirdi. 15 gün mən orada qalmışam, o vəziyyəti görmüşəm. Dağlıq Qarabağ həmişə Azərbaycanda xüsusi bir statusa malikdir. Və həmişə Ermənistana daha da çox tabi edilən ki, Azərbaycana. Mən işlədiyim zaman bir çox tədbirlərin nəticəsində bu vəziyyəti mən dəyişdirdim. Məsələn, mən orada dəmir yolu çəkdim. İndi sonra mən burada olmayanda o bəzi adamlar günahlandırdılar ki, Heydər Əliyev, niyə dəmir yolunu çəkdirdim? Çünki dəmir yolu Ağdama qədər gəlmişdi. Oradan bir 11 kilometr dəmir yolunu çəkmirdilər. Bu nə deməkdir? Onların əlinə əsas vermək lazımdır da. Bir neçə fabrikalar dikdirdik. Dedilər ki, institut açaq, institut açdıq, amma o şərtdən açdım ki, orada Azərbaycan fakültəti de olsun, erməni fakültəti ilə bərabər, rus fakültəti ilə bərabər. Bu şeylərlə mən onların müəyyən qədər Azərbaycana bağlılığını edirdim və mənim də təsirim orada çox böyük idi. Bir faktası deyim. 77-ci ildə SSR-nin yeni konstitusiyası qəbul olunurdu. Konstitusiya komissiyası təyin olmuşdu. Onun sədri Brejnev idi. Biz də onun üzvü idik, mən də Azərbaycanın onun üzvü idi. Vaxt aşırı bu komissiyanın müzakirəyə keçirdi. Onun orada Mərkəz Komitənin katibi vardı, Ponomaryov Akademik idi. O aparırdı, Brejnev o qədər iştirak eləmirdi. Bir daha gəldim Moskvaya komissiyanın iclasına. Görürəm ki, xeyli ərzələr gəlib ora ki, Dağlıq Qarabağ Azərbaycanın tərkibindən çıxardı, Ermənistana vermək lazım. Və gördüm ki, bu Ponomaryov və ona gətirib verən erməni. Deyirlər ki, bunu komissiyanın müzakirəsinə qoymaq lazımdır. Elə bu faktın özü ki, bunu komissiyanın müzakirəsinə buraxasan, başa düşürsən, bu özü nə deməkdir? Mən nə qədər bunu etiraz edədim, gördüm, yox. Hələ komissiyanın iclasından bir gün qabaq. Yenə də getdim rəhmətli Brejnevin yanına. Getdim ona, dedim, bu nədir, belə şey ola bilməz. Bu götürdü, telefonu zəng elədi, Ponomaryov dedi, çıxardı onu. Nə qədər belə hallar olub, nə qədər belə şeylər olubdu, başa düşürsünüz. Bunların, deyirəm, mən bu Dağlıq Qarabağın vəziyyətini 50-ci ildən özüm görürəm. Amma o vaxta qədər, 23-cü ildən 50-ci ilə qədər tarixi də mən yaxşı bilirəm. Və 14 ildə burada rəhbərlik edib, 5 ildə Moskvada olduğum zaman, bunların hamısını bilirəm. Mən Azərbaycandan gedəndən sonra təəssüf ki, bu 88-ci ildə olan hadisələr ondan sonra başladılar. Xırda-xırda bu Dağlıq Qarabağa nəzarəti azaltdılar. Onlar da gəldi bunu elə. Sovet vaxtında münaqişəyə bir neçə il qalmış separatizm meyilləri geniş vüsət almışdır. Ondan əvvəl nə etdilər? Ondan əvvəl hazırlıq işləri görüldü. Və əsas hazırlıq işlərinin hədəfində Heydər Əliyev dayanmışdır. Çünki yaxşı başa düşürdülər ki, Heydər Əliyevin varlığı Sovet rəhbərliyində onun böyük nüfuza malik olması onların planlarını alt-üst edirdi. Ona görə Ermənistandan, digər yerlərdən, əfsuslar olsun ki, milli satqınlar Azərbaycandan kütləvi sürətdə anonim məktublar Moskvaya göndərirdilər və şərböhtən kampaniyası aparılırdı. Qəsdən Heydər Əliyev amili aradan qaldırılsın və Heydər Əliyev bütün vəzifələrdən gedəndən sonra 2 həftə keçməmiş erməni separatçıları baş qaldırıb və məsələ qaldırmışlar ki, Dağlıq Qarabağ Azərbaycandan ayrılsın, Ermənistana verilsin. Və bizim xalqımızın bəlaları o gündən başladı.
Torpaqlarımızın 20% işgal altındadır. Bu bizim ürəyimizdə olan yaradır. Bütün xalqın ürəyində olan yaradır. Ancaq o işgal altında olan torpaqlar bizim üçün daha da əzizdir. Çünki bizim özümüzün ixtiyarımızda olan torpaqlar üzərində onun sahibləri yaşayır. Sahibləri və bizim müstəqil devlətimiz. Amma o torpaqlar isə müvəqqəti olaraq Azərbaycana təcavüz edən erməni silahlı qüvvələrinin əl altındadır, onların tapdağı altındadır. O bizim üçün böyük dərddir, böyük yaradır. Ancaq güman edirəm bu müvəqqəti haldır. Bizim o torpaqlarımız da işğaldan azad olunacaqdır. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Bu böyük qələbədir. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Cəbrail bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçin bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mehri rayonunda böyük Nühədi kəndi var. Çox millik əhalisi olan bir kənddir. Sırf Azərbaycanlı kəndidir. Arazın qırağında Naxçıvanla Azərbaycanın böyük torpağını aralayan o Ermənistanın, indi Ermənistanın olan hissəsində Mehri rayonu düz demək o məsafənin ortasında yerləşir. Həmin o Nüvədi kəndi də 29-cu ildə verilibdir. Azərbaycanın tərkibindən Ermənistana verilir. Tamam, Azərbaycan kəndi olaraq. Qədim Azərbaycan çox böyük ənələrə mənsub olan bir kənddir. Və onu da deyə bilərəm ki, o Nüvədi halisi çox dəyanətli insanlardırlar. Onlar hətta Ermənistanın ərazisindən Azərbaycanlıların əksəriyyəti çıxardığı halda 91-ci ildə mənim xatirimdədir. Nüvədidən çıxmırdılar onlar. Onları sonra zorla oradan çıxartdılar, gətirdilər. Zəngilanda bir Vəcnəvi kəndi var, onun yanında çadırlarda onlar yaşayırlar. Onlar çıxmırdılar, onlar mübarizə apardılar. Onlar oradan çıxarda da bilmirdilər. Sonra bir neçə dəfə Naxçıvana gəldilər mənim yanıma. Məndən imdad istədilər, amma mən özüm Naxçıvanı çox çətinliklə qorurdum. Onlara nə edə bilərdim? Amma ona baxmayaraq, mən vertolyot vasitəsilə, onda bizim imkanımız vardı, vertolyot vasitəsilə bir neçə dəfə ora, həmən o Zəngilanda Vəcnəvi kəndinin yanında yerləşən o çadırlara, o nüvədlərin yanına nümayəndələri göndərdim və ora biz müəyyən yardım göndərdik, onlarla əlaqə saxlayırdı. Yəni, bir Naxçıvanın torpaqları yox, elə Azərbaycanın başqa hissələrindən də torpaqlar ondan sonraki devrlər də təəssüflər olsun ki, əldən gedibdir. Və indi bizi Naxçıvandan ayıran təxminən 40-46 kilometr dəmir yolu ilə geçsək, sərhədlə geçsən bir məsafə, Ermənistanı İrana bağlayan məsafə. O vaxtları hətta Zəngəzur Ermənistana verilən zamanda o qədər deyildi. Biz dünən xəritə ilə baxırdıq, o təxminən 10 kilometr olubdur o Araza çıxış. Amma sonra o tərəfdən Naxçıvandan, Naxçıvana daxil olan kətlər əlindən alınıb. Bu tərəfdən, yəni bu Zəngilan, o vaxt Zəngilan deyildi, o vaxt Cəbrail qəzası hesab olunurdu. Bu tərəfdən bunları alaraq, Ermənistana qataraq 10 kilometrini eləyiblər 46 kilometr.